Salam. Hoş gördük yetersiz. Çorabalısa. Çorabalıyım. Hoş gelmişsin. Ay Allah. Mübarekti. Hoş gelmişsin. Sağ olun. Hoş geldin. Güzelim. Ay Allah. Ne güzeldiler maşallah. İndi kim kimdi tanışalak can. Hoş gelmişsin. Şeşerim sağ olun, sağ olun. İndi gelin tanışalım. Gelin sizinle de görüşeyim. Hoş gördük. Gelin sizinle de görüşeyim. Hoş gördük. Sizinle de görüşeyim. Sizinle de. Bu ikiniz birbirinizi oxşuyursunuz. He. Üçünüz de birbirinizi oxşuyursunuz. Bəs sən? Mən bibisiyəm. Anaması, atası. Can, bəs sən? Ay Allah. Bu da mənim gəlimdir. Hə. Bəyimizin anası ilə atası hanı? Bəyimizin anası ilə atası hansıdır? Can, sizsiz. Ay Allah. Xoş gördük kişi bir də. Xoş gördük anam bir də. Gətirsiniz can. Sağ ol. Adın? Ziyafət. Adın? Səttar. Hə. Səttar qardaş. Dayı deyim. Bəlkə baba deyim. Ay Allah. Eşitdik şey deyir. Ay yox. Can. Baban gələndə çiçəklər açar. Hər tərəf hər yar ətir rus açar. Sevən ürəklər arzu yaşar. Gəl görüşəydiyiz bu ilk bahar. Sevən ürəklər arzu yaşar. Gəl görüşəydiyiz bu ilk bahar. Kuşların sesi Gözünüz aydın olsun. Sağ ol. Allah hamının balasını xoşbəxt eləsin. Biz de onun içində sən də Allah taliyən yaxşı olsun. Sənə kətdə nə isə eləməsin Allah, eldə nə isə eləməsin. Allah razı olsun. Çox sağ olun. Bay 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 xonçalı xonçalı can bir öpüşün görüm ki onlar kimdi bu bacımdı bu yoldaşımdı. Böyle bir dayandı ya arvatta duruktu. Yol, yoldaşımdı. Kimdi? Yoldaşımdı, bacımdı. Bu da bacımdı, o da kızımdı benim. Bak gördüm de görüşmeleri. He, görüştüler. Neler görüştüler? Yaxşı görüştüler. İrbançılık vardı. Var, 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 he. Yoksa bir balaca seni böyle bilmemek var idi. Yo, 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 var, mehribançılık var.
Az ziyafətim, ay gözəlim, neçə evladınız var? 3 dənə, 2 oğlum və 1 qızım. Allah sağlasın, qapıda siftədir yoxsa? Yox, qızımı köçütmüşəm, bu ikincidir. Hə, Allah xoşbəxt eləsin, qızın da başa can olsun inşallah. Hə, deyirəm ki, işi bilmirsən də, birinci qızı köçürtdün ki, sonra birləşib gəlini. Təkləməyəsiniz, nə eləməsinlər? Yox, yaşıdır. Xoş gördük. Sağ ol, çox sağ ol, xoş gəlmişsiniz. Təşəkkür edirəm, necəsən qardaşım? Sağ ol, sağ ol, yaxşı. Toyun mübarək olsun. Sağ olun. Qoca baba olasan, ey ilişən baba. Sağ ol. İnşallah. Nəvəli nəticəli olasınız, bax belə evin eşiğin oğulla, belə deyim, qızla, evladla dolu olsun qəşək. Hə, yəni davamlı davamliyyətdə olasan inşallah. De görüm, bu qışın bu oğlan çağında, bu şaxtada, bu belə deyim, ayazda, soyuqda, de görüm, dədən ki səni məcbur elədi ki, evlən bir oğul toyu görək qəşək. Yoxsa elə Elşən gördü, sevdi, ixtiyarı əldən verdi, dədəsi gələ dedi ki, neynirsiz elin, tez elini evləndirin məni. Yavaş, hamımız razılaşdıq. Bir qərara gəldiniz hamınız. Hə, demək, hamınızın ürəyinə keçirmiş. Hamınızla birlikdə qərara gəldiniz. Heç özüm... Allah xoşbəxt eləsin. Bir daha deyirəm ki, qızınızı köçürmüsünüz. Bax, indi də biz gəlin gətiririk. Başa olsun, inşallah. Burada adət nətərdir? Gəlin gətirəyə nə vaxt gedirik? Cəhamat nə vaxt yığışacaq? Saat 12-yə işləmiş yığılacaq cəhamat. Gidəcək gəlin gətirmək. Uzaqdır, yaxındır? Yaxındır, yox, yaxındır. Evin tikilsin. Hansı ürəklə yaxın aldın? Bir dəqiqə nür qaçacaq dədəsi gelə ki, gedim anamı görüm, gəl. Qaçmayacaq, qaçmayacaq. Dərsini veribsən mi? Canım sən. Evdən çölə çıxan qız deyər. Allah haqqım. İşin bilir, arvan. Bir qulağı dinç olsun. Düz deyir, yaxşı uşaqdır, yox. Yaxşı, mehriban uşaqdır. Elə öz qızım kimdir. Bir-birinə dəyişik düşərlər, mehriban uşaqdır. Təki, helə olsun, hər zaman beliniz bağlı olsun. Deyə görüm, ziyafət sarıdan ötərsənə qulağın dişdir mi? Yox. Yoxsa deyincəndir? Yox, danışmır. Yoxsa səni bacılarımdan alır? Yox, yox, almır, yox. Əksinə verir bacılarını. Yox, heç nə vermir, nə almır, hamma elə dolanır. Yaxşıdır. İşlə gələdə bir ciblərinə belə görüm, baxım eləyir mi? Onlar buna baxırlar. Yox, ciblər və? Mə, bacılarım. Yox, arvan. Yox, yox, baxmır, yox. Mənim cimmə əl salınmaz.
Yoxsa bir dənə çaşdı əl salsa nə yeyərsən? Yox, qaş qalxa. Almaz istəyirsən. İstəyir, yox, deyir vermə, mən verirəm belə. Can, hə, özü cibinə əl salmır. İstəyir. Amma bu gün zəng eləsin ki, falan pul lazımdır, deyirəm ay götürürəm. Hər ailənin büdcəsi olur da. Bəzi ailə var ki, kişi pulu qazanır, verir arvada, arvad yığır. Bəzi yerdə var ki, kişi manatın qulağını belə arvada göstərir. Mən hamısını cibində saxlayır. Ona lazım onda verirəm, amma qalanı özümdə olur. Yaxşı, özün saxlayır. Hə, hə. Niyə? Deyirsən, birdən arvad körçüdü götürər, dağıdar öz tərəfinə. Yox, öz tərəfinə yox, lazımsız yerə dağıdar. Gəlim, gedim, darıxıram heç olmasa Bir üzünü görüm, gedim Alacağın bu cansa Onu sənə verim, gedim Belə, baş sponsorumuza təşəkkür məqamıdır. Final damağımızın dadıdır, toylar yaraşıqıdır. Mən Axsıxa türkü olan, eləmi? Gözəl Samir? Əhmədov Əhmədov, Samir balama, bax bu final çayından verim, kiməsə nəsə salyarka aparırdı, yanacaq aparırdı, elə yolda əl elədik saxladı, canım mənim. Bax bu final çayı sənin olsun, yaxşı. Oldu, sağ ol. Evə qaydan baş, verərsən ana dəmliyər, gör hardan hara gedirsən, yorulacaqsan da, hə, içərsən qəşək. Təşəkkür edirəm. Üspes kanalına təşəkkürlərimi bildirirəm. İsələ qurban, yala, özdə elə də həyəcanlıdır ki, qoyum. Ürəyi də sərçə ürəyi kimi vurur, ha. Yox, düz baxmıram, sağına baxıram bu tərəfə. Özüm itmişəm. O, ürəyi nə tərdub bulduyur. Mən bildirirəm. Allah razı olsun onlara. Can, sağ olasan. Hə, apararsan ananı sevindirərsən, final çayıdır. Bax, belə dəmliyər, qəşək içərsiniz. Sonra, belə deyim ki, evdə neçə uşaqsınız? Üç. Hə, inşallah. Sənə böyüklər balacadırlar. Məndən böyükdürlər. İki bacı, bir qardaşıq. İnşallah ki, sən də böyüm. Elçi gedəndə anaya denən final çayı aparsın elçiliyə, yaxşı? Qızın həsini o saat verəcəklər. Oldu, sağ olun, təşəkkürlərimi bildirirəm. Finalda mağımızın dadısan, sən toylar yaraşıqısan. Sponsorumuza təşəkkür məqamıdır. Sun hər evdə olsun, sun həyatımız gözəl olsun. Və samaşaçılar, elə mən istəyirəm ki, bax burada mal qarasını otaran bizim Elman dayıya da, bax bu sun salfetlərindən hədiyə verim. Bax üstəki süfrə salfetidir, götürürsən onu, 100 ədəddir. Üstəkin götür, can, hə, üstəkin götür, ay, sağ ol. Belə, evin qonaqlı qaralı olar yəqin ki, qonaq gələndə belə qoyarsan süfrənə. Eləcə də arvadın işi çoxdur evdə, düzdürmü? Hə. Arada bir yemək yersiz, ha? Masanın üstünü nə ilə silir? Salfet qayna. Hansı salfet qayna? Dükandan aldım, öz dükandan aldım. Adı nədir? Elmura. Dinən sun. Adı nədir? Elmuradır. Yox, qədən, bax, salfet qayna adı sundur, dinən sun. Adı nədir? Sun. Aparırsan, versən arvada. Yaxşı, arvad, hə, Elmura bibim, mənə bax, mətbəx silgilərinə son deyir, əskilərə də nə, mətbəxinə sun deyir, yaxşı. Hə, ya. O tərəfə baxıb, bacın oğlan zadına verməyə apar evə. Hə, yaxşı. Belə, sun hər evdə olsun, sun həyatımız gözəl olsun. Kişi, söz verirsən, aparasın evə. Hə, hə. Cavanlar sən dilə tutub almayacaq əlində. Yox, yox. Bax, ha, bax, orada kamera var, versən görəcəm. Apar evə. Çünki bunu mənə televizora verəcəm. Arvad görsə ki, bu qədər salfetka, nə bilim, kağız dəsmalı vermişəm, əlində görəcək. Düzdür, verilişdə. Sonra evə gedəndə əl boş gedəsən, görəcək ki, boy orada reklamda var, evə gələndə yoxdur. Səni salacaq bu çomağın altına. Deyəcək, niyə bacını oğluna vermişsən? Gəl, alın, gətir. Gəl, qoy bura. Salmaz yox, çomağın altına. Dedik.
da bilindi. Hər vaxtın xeyir Azərbaycan. Azərgər nənə, nə tərsən? Ora gəlim. Qoy gəlim ora. Hə, tüstüdən İraq olaq. Can, xoş gəlmisən. Nə tərsən? Sağ ol, həmişə toyda olasan. Həmişə xeyir işlərdə olasanız. Allah canı özü sağ eləsin. Yorulmamısan? Yox, yox, yox. Zərgər nənə, neçə yaşın var? 63-dən, 57 təvəldim. Can, Allah sənin ömrünü uzun eləsin. Sağ ol, sənin də sağ ol. Kəndin aşbazı. Hə, sağ ol. Oyun aşbazı. Deyə görüm, bax nə bişidin? Nələr bişidin? Qorma. Dolma, kebab, ne bileyim indi kartoşka. Kartof. Hə, çolpa. Hə, hamısını özün elədi. Eləyirik də, elə hamımız. Hə. Görüm, köməkçin var, həmkarın var, yoxsa elə evin gəlinlərini buyurursan? Elə hamısını buyururam, əlimdə işlətdiyim üdəyə. Həmkarın o Sevda bibidir. Sevdadır, hə, hə, hə. Onunla həmşə bütün toylara bir gedirsən, yoxsa? Hə, nəm, gedəndə gedirəm, getməyəndə. Mənə bax, indi də görüm Sevdan pulunu çox verəcəklər. İndi bu evin qayna arvadıdır da. Nə olsun indi aşbaz kimi də işləyir burada. Sevdan pulunu çox verəcəklər yoxsa sənin? Ta indi nə bilim. Bəlkə mən verdim ona pulu. O utanır, deyir qaynım da. Demək, Sevda onlara deyəcək ki, pul lazım deyil. Sənə də bərkidib ki, uzaqda, o biri kətdə. Az ərnigər alıb verərsən mənə, mənim üzüm yoxdur qaynımdan pul almağa. Ha, ha, heyl oldu. Zərnigər anam, gözəl anam, həmişə belə toyda olasan, ocaq başında yemək pişirəsən. İndi bir yeməkləri göstərirsən. Hə, sağ ol, qaddan alımsan. Bax, bu nədir bir de? Bu kartof. Gözəlim desin o. Hansı yeməyin kartofudur, qızardır, cılsacı? Qormanın da, qormanın. Hə, bunda. Hə, orada da artıq var. Bu da maçadır da, ətin o sümüklü. Evin tikəsin, deyəsən bu çömçəyə gücün çatmır o maçanı qaldırasan. Bir də qaldı görüm. Ağırdı. Ağırdı maça, bayıqdan, hə, deyil. Arvadın əhədin kəsti mi? O kişilərə gedir, elə? Hə, hə, kişilərə gedir. Şirini istəyəsən, o kişilər onun suyundan, ətindən istəyəndə. Hə, özləri verirlər. Hə, hə, verirlər. Biri yalandan deyir, göy yadımdan çıxıb verməyəndə, nə inirsən, ham vurursan? Ya, ya. Şirini bəri elə. Ya, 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 ya. Can, orada nədir? Burada da qorumadır. Hə, bayaqları, bax, kartofun gördük, indi də bu qorumadır, elə? Hə, bu da qorumadır. Çəkirik, kartofunu da qoyuruq bir örünə. Qəşək günün olsun. Bir görüm, mən çox Sevda işləri yoxsa sən? Hə? Elə ikimiz də. Yalanan ziyafəti bəhanə eləyib demədi, ziyafət məni çağırır, getdi, oturdu otaqda, əlin vurdu qulağının dibinə, sən də burada işlədin. Hə, yox, qoymuram, hə. Gözündən qırağa qoymur. Hə, hərliyirəm əlimdə. Gözümdə? Hə, hə, gözümdə hərliyirəm, deyirəm, yanımda dur. Hə, getmə. Hə, getmə, hara gedir, nə olsun qudadır, elə qudadır deyin gedir. Hə, sağ ol, hə. Pul istəyəndə demirsən qudadır. Hə? Bağlayaq ağzını, can. Maşallah. Oradakı nədir bəs? Bu da ətdir. Bu da ətdir. Bu da ətdir. Bir şey oldu. Cəlal, buxarından bir şey görünür. Qədək. Qaldı-qaldı görmürük. Bu da ətdir də, bunu da pişiririk. Onu nəyilə verəcəksin? Elə ət kimi? Onu da elə ət. Yanı boş. Hə, hə, soğutma kimi. Soğutma kimi verəcəksən. Eviyyəsi deyibmi ki, neçə nəfər gələcək, neçə nəfərin yeməyini bişidin? Hədən 200 nəfər qonağı var. 200 nəfər qonaqdır, amma 200 nəfər gəlmir də, çox gəlir həmişə. 200 nəzərdə tutulur, çox gəlir. Hə, çox gəlir, çox gəlir. Sən də ehtiyata bişirmişsən. Hə, hə, 150 kilo ət verir. Hə, hə. 250 nəfərə yeməyə bişirmişsən. Hə, 250 nəfərə. Ehtiyata, canımsan, hə. Həmişə toylarda. Sən də boş anlayım sən. Ay Allah. Sağ ol. Qaymaq, sağ olur. Sağ ol. Adın gözəlim? Mahizər. Xonçalı gözəlim, Mahizərim. Can, Mahizər, qızıl ay deməkdir də, bilirsən.
Mahi Zər. Hə, Qızılay. Nətərsən, Qızılay? Allah aşkına, salamatçılıq. Çox sağ ol. Xoş gəlmisiniz. Allah sizi xoşbaxt eləsin. Allah köməyiniz olsun. Balalarınızla bahə. Onlar ikisi də mənim qardaşım uşaqlardır. Öz balam kimi onlara xeyir dua verirəm. Xoşbaxt olsun. Əslində ən gözəl kadırdır bu, ən gözəl məqamlardır da. Və bu əgər kövrəlirsə, bax, baldız gəlini kövrətdi, sən ona fikir ver. Burada demək ki, o saf, saf məqamlar, saf münasibət var. Bu sən hələ buna. Hələ bu tərəfə bax, mənim qoğalım nə tər kövrəlir. Can, kövrəlmə, deyək görüm xonçanda nədir? Xonça nə gözəl yaraşır sənə. Çox sağ ol, çox sağ ol. Allah bir belə gündə mənim balama qismət eləsin. Özün düzəltdin mi, yoxsa? Düzəltdilər, gətdilər. Yox, özüm düzəltmişim. Pulu kişidən mi aldın? Bəli. Dedin mi ki, pul ver, xonca düzəltməliyəm. Hamısına düzəldəcəm, borcumdur. Deyinmədi ki? Yox, yox, yox. Deyinmədi ki, evin dikisi, qardaşın uşaqları maşallah nə qədər? Yox, yox. Məndə pul qala? Yox, yox. Allah qardaşlarıma ömür versin. Allah köməkləri olsun. Allah hamısının ailəsinin üstündən əskiri eləməsin. Çox sağ olun, Allah kömək az olsun. Sən gözələn mahizərimdir, görürüm ziyafət qardaşı aralamayıb o yana. Yox, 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 yox. Qardaş niyə qaçaq deyə ziyafətdən? Bəri dur görüm. Sıradaya yaddadım yanına. Mehriban olun, qəşək. Mehribanıq varlı. Əlbəttə ki, zarafat edirəm, çünki maşallah elə xanımın gülüşündən görünür, gözəl ziyafətim. Hər zaman belə deyim ki, necə ki, indi ürəklisən, ha. Gəlin də gəlsin, bax belə səni gözün üstə saxlasın. Sağ olsun, sağ olsun. Qız, nə qəşək gülürsən. Kişi də gülməklə yoldan eləmişsən. Bax, indi sən də buyur, qardaşının balasına. Onlar ikisi də mənimdir. Biri qardaşım qızıdır, biri qardaşım oğlu. Allah onlara xoşbaxt eləsin. Görəlmə sən də gözəli mənim. Sən evin neçənci başısı düşürsən? Böyük. Lap böyük. Oğuldan uşaqdan varındır. Varındır. Oğlum var. Evləndimsən? Yox, evləndirmişəm. Nənəsən, yoxsa hələ yox? Hələ yox. İnşallah olarsan, gəlin nətərdir? Yaxşıdır, şükür Allah. Qəşi, sən gəlinə gəlinliyə elirsən, yoxsa gəlin sənə gəlinliyə eləyir? Mən gəlini yaxşı saxlayıram. Sən gəlinə qaynanalıq elirsən, yoxsa gəlin sənə qaynanalıq eləyir? Qaynanalıq eləyir. Canım, hər zaman mehriban ol. Mənim gözəlim, hamınız kövrəsiniz, kövrəlməyin. Öz bacım qızıdır. Allah xoşbaxtı, ancaq özünüzdən. Bu xalqın balası niyə almırsınız ki, onlar da bir gün görsün. Öz bacımın balasıdır, balam kimi də istəyirəm. Allah xoşbaxt eləsən, siz demə bacısınız, elə? Mehribansınız. Lap belə. Yaxşı. Gəlinlərlə mehribansan, yoxsa bacılarla? Hamısı ilə. Sən deyilən sualı bax, əlbəttə deyilən bacı ilə. Fərqi yoxdur, onlarla bacılarıma fərq qoymuram mən. Gəlinlərlə bacıya fərq qoymuram? Yox, yox. Yox. Yəni, elə baldızlar var. Bacımdır. Onlar da mənim bacımdır. Bax, qəşək, hər yerdə belə münasibət olsa, o zaman mehribançılar olar, o zaman qardaşın da qulağı dincə olar, eləmi? Kişi nə ürəyindən dedim, eləmi? Hə, düzdür, valla. Bu həni bir dedi, yaman ürəyindən dedilir. Nəyə tərsə? Deyirəm ki, əgər deyirəm bacı ilə gəlin mehriban olsa, qardaşın, ərin də qulağı dincə olar. Dincə olar, hə, hə, valla. Gəl gözəlim, maşallah.
Sən evli eşilisən. Allah xoşbəxt elə. Sağ ol. Oğuldan uşaqdan hələ yoxdur. Belə görürəm ki, təzə getmirsən. Getdiyin yerdə yarıyasan, qarıyasan. Sağ ol. Anan ziyafət, atan səttar səndən belə beli bağlı olsun. Bax belə qəşək, hə. Sənin adın gələndə belə ürəyinə gülsünlər, gülümsəsinlər. Çünki oğul belə deyim də arxa dayaqdır, qız yaraşıqdır. Demək oğul özü özünü müdafiə edə bilər, amma qızdan həmişə atan, ananın belə deyim də ürəyi nigaran olur. Nə qədər səni yağ içində böyrək kimi saxlasalar da, amma ata-ana həmişə qızından nigaran olur da. Yəni onun nigarançılıq olmasın inşallah. Hə. Gözəlim mən. Oğlu qızdı. Hə, sağ ol. Qardaşımı da Allah xoşbəxt. Eynən atansan. Atan əmin. O tərəf üstəsən. Anana bənzəmirsən. Dey qadam, dey. Allah qardaşımı da xoşbəxt eləsin. Amin inşallah. Qız üşüdün mü? Gir içəri, sonra qaylanan bizi döyər ki, gəlinimi xəstələndirdilər. Yox. Geç, qaç, qaç evə. Qaç evə, üşüyürsən. Gecəyum gözlərini, xəyalına gəlim, gedim darıxıram heç olmasa bir üzünü görüm gedim alacağın bu cansa onu sənə verim gedim. Belə baş sponsorumuza təşəkkür məqamıdır. Belə ki, final damağımızın dadısan, sən toylar yaraşığısan və eləcə dəyərli tamaşaçılar, toyun səs-küyündən aralandıq. Demək biz başqa toya tələsirik də, toyu çəkdik demək. Hə. Sonra yola düşdük. Bu ay yadımıza düşdü ki, axı bizim sponsorun hədiyyələri var. Elə yolu tutub gələndə qarşımıza bax bu inəklərini, camışını otaran sadə, nətər deyim belə şirin dilli bir day çıxdı qarşımıza. Rast gəldi bizə. Adı da Elman dayıdı. Hə. Özdə bildiyimə görə anası da onunla qalar. Ana neçə yaşı var Elman dayı? Anam Konya'da. Neçə yaşı var? Bir 90'a yaxın yaşı var. Ha. Yoxsa 60'dı, yoxsa 70'di? Yox, var. Çoxdur. Ha. Arvad nətər baxır anaya? Yaxı baxa. Elə mi? Ha, yaxı. Bax, indi sən buradasan da, inə camışı otarırsan. Arxayınsan mı ki, arvad indi anana yaxşı baxır? Çörəyindən çöyü, çörəyi, suyundan suyu vaxt-vaxtında isti verirmi? Ha, verir, ha. Ha, verir. Bax, birdən qəfildən getdin, arvad da bilmir də ki, Elman indi indi gələsidir, bu saatda gələsidir. O da səni gözür taxşı axşam 8-ə. Sən də birdən saat 5-də getdin ora. Gedib abuşqadan, pəncərədən baxsan. Məsələn, arxayınsan mı ki, gedib görməyəsən ki, hə, arvad anana belə soyuq davranır. Ya da arvadı belə çimitdir, onu görməzsən. Yox, yox, yox. Yəni arxayınsan, canım. Hə, hə, arxayın. Hə. Ay, sağ ol. Hər zaman mehriban olasınız, inşallah ki. Hə, ananın adı nədir? Leyli. Leyli, arvadın yoxsa ananın? Anamın. Ananın adı Leylidir. Hə, Leyli anamıza da buradan salam göndərəm ağ bir çayımızə. Və elə baş sponsorumuz olan finalın, bax bu çayını Leyli anamıza göndərirəm. İçsin, qəşək. Bu sənin, yaxşımı? Hə, bu da arvadın. Denən arvadın niyə çay yeki oldu? Həm sənə baxır, həm anava baxır. Hə. Yazıq bir dincəlsin də, hə? Hə, bir qüvvə toplasın. Belə. Final damağımızın dadısan, sən toylar yaraşıqsan. Toy oldu, olmadı. Susadıq mı əziz tamaşaçılar? Elə yadımıza nə düşür? Əlbəttə ki, həmən final çayı düşür. Belə, sponsorumuza təşəkkür məqamıdır. Sun, hər evdə olsun, sun, həyatımız gözəl olsun. Və əziz tamaşaçılar, mənim balaca tamaşaçım olan, mənim balaca balama, Samir balama da, bax bu sun salfetlərindən hədiyyə verim. Aparsın anasına, hədiyyə versin. Belə, Samir üstəkini götürürsən, bax belə, göstərirsən dayıya, kameraya. Əziz tamaşaçılar, bax bu quşdur, salfet. Hansı ki, sundan olan məşhurdur, toylar yaraşığıdır, süfrələr yaraşığıdır ki, qəşək. Bax, onu şəhərimizə marketdən əldə eləyə bilərsən. Sonra Samir balam bunu götürsün, hə, ora göstərsin, hə, düzünə göstər can. Bax, belə, bax, yeni qablaşdırmadadır, hansı ki, şəhərimizə marketlərində, elə də rayonlarımız marketlərində satılır ki, ipək zərifliyində olan salfetdir. Və eləcə də xanımların bir nömrəli köməkçisi olan mətbəxtə sundan olan, bax, bu ipək zərifliyində olan, ultra hopdurucu olan kağız dəsmallardır ki, 6 dənəli. Mən bax bunu balaca Samir balama hədiyyə verirəm. Hansı ki, deyir, hədiyyə pay şirin olur da. Hə, balacalar, düzdürmü? Düzdür, düzdür. Sən dilinə qurban, ay Allah. Hə, balacalar boyatır.
Hə, deyir, yaşlılarda cavanlaşır. Bax, bu da 6 dənəli ultrahopdurucu. Sun dəsmalları da sizin olsun. Sağ olun. Sun hər yerdə olsun. Allah, ay Allah, canımdır. Hə, sun hər evdə olsun. Ultrahopdurucu şəhərimizin marketlərində satılır. Evdəki silgilərə sun deyin, mətbəxinizə sun deyin. Bir brendi. Her vaxtın xeyri Azərbaycan. Əminin adı? Mənim adım Tapdıq. Tapdıq əmi. Hə, evin böyük qardaşı. Bəli. Bəs yaraşığına nə? Yaraşım deyə buradadır. Gördü də kilimiş gəldi, tez gəldi. Tez gəldi, öldü. Çıqqır çıqqır, gizdin gizdin gəldi. Adı nə? Sevda. Sevda, yan-bayan dayanın. Allah düz deyirlər ki, ərən arvadın torbağı bir yerdən götür. Nətər, duruşları, baxışları, rəhləri. Hə? Seçim öz rəngində qız almışsan. Bəli, bəli. Qarayanız kişmiş. Hə, de görüm, sevdam deyirsən, sevdalım deyirsən. Elə, nə seçim olar? Sevdalı da olar, sevda da olar. Elə mi? O baxır, sənin belə əhval ruhiyyənə, hə? Hirsləndirəndə sevda, hirsləndirməyəndə mehriban olan sevdalım. Hə, hirsləndirəndə də sən dediyin kimi. Sevda. Sevda. Bax, gördün mü, Səttar dayı, gördün də? İndi özləri burada yoxdur, qoy dayı deyim. Hə, Səttar. Gördün mü, nətər belə xanımından ürəkli, dirəkli, qəşək danışdı da. Hə, nətər, səndə nətərdir, qulağın dinçdir mi? Sakitdir mi ömrün günün? Yoxsa biraz arada bir burulğanı, tufanı var? Birdən olur, sistəndən də olur, amma birdən yaxşılaşam. Nətər sakitləşdirirsən? Qocalmışam, yaxşılaşmışam, birdən belə mehribanlandı. Yaxşı, arvad tufan olur, deyirsən arada. Nətər sakitləşdirirsən, dilin nətər tapırsan, nəyinə tapırsan? Pul verirsən mi, hədiyə alırsan mı? Təbirəm, o səhəni orasın, burasın belə... Tapıram. Dili tapırsan. Əsasında hədiyədən nəsə verirsən? Mən də küsəndə, mən onu gəlib barışdıram ki, Kişi barışmalıdır da. Əla halaldır, əla halaldır. Sevdam gözəlim mənim. Necəsən? Yaxşıyam, sağ ol. Yəni, şüyürsən? Yox, yox. Polin köməkçisiyəm. Aşbazın köməkçisisən. Can gözəlim mənim, gözün aydın olsun. Bax, bugün hər bu qapıdasan, belə deyim də, qaynının balası inşallah ki, ev eşiyi olur. O gün olsa nəvələrdən görəsiniz, balalardan görəsiniz. Allah köməyin olsun. Xoş gəlmişsən bizim kəbir kəndinə. Çox sağ olasan. Qaynanan, Qönçəx nənənin, on Evladı var. 6 oğlan, 4 qız. Hə, ocağa 6 gəlin gəlib. Bu 6 gəlinlərdən ən çox, belə deyim, Qönçə hansına, belə deyim, gözünün yağın yedirir, belə? Mə, valla. Ye, ona görə... Yox, yox, mən ən çox məni. Yox, ən çox məni. Yurtdakın çox istəyir. Hə, hə. Ən çox məni. Oradakı gidəndə bir yerə arvad dayana bilmir. Onu çox istəyir, hə. Allah qorxu. Mənim yoldaşım da məni çox istəyir. Ora ki, birdən gec gedəndə, deyəni, gec gəlirsiniz. Hə, Səttar deyir ki, evdəkin çox istəyirdi. Ona görə ki, ona qulluq eləyən oddan, ona görə biz kənardayıq. Hər zaman mehriban olun, fərqi yoxdur. Allah ömür versin. Ağbirçəyin duası hər zaman... Xoşbəxt eləsin. Ağbirçəyin duası müstəcəb olar. Nə yiyirsə belə xımır-xımır, bir belə ilə görüm. Bəyləmsi oğlu. Bəyləmsi oğlu, qardaş deməkdir, sirdaş deməkdir, yoldaş deməkdir, arxa dayaq deməkdir. Evlisən, subaysan? Evliyəm. Bir evli xeyir duasını veriyorum. Dedin, əm oğlu evlənir, soxu sizin evin tikisini ara evlənirsən, nəyə evlənirsən? Yox, elə dedim, evlən sağ olsun, o da evləndi. İnşallah ki, balandan görəsən. Sağ ol, sağ ol.
qızımızı özün sevdin yoxsa atan anangil məsləhət verdi? Yox, özüm sevdim. Özün sevdin, sonra atan gilə pıçıldadın, yoxsa anana pıçıldadın, yoxsa bacına pıçıldadın? Mama. Anana dedin. Həmişə oğullar anası ilə dost olar, qızlar atası ilə dost olar, düzdür mü? Düzdür, düzdür. Bax, anan eşidəndə ki, oğlu bəh-bəh vurulub, ixtiyarı əldən verib, subaylığı əldən vermək istəyir. Nə dedi? Dedi ki, gözdə yaya çıxaq, yoxsa dedi ki, boy elə göydən düşməli, tez, başmaqların gedi, qaçdı elçiliyə. Yox, elə... Nədənə pıçıldadı? Atama dedi, ondan sonra. Sonra məsləhətləşdiniz qəşək. Məsləhətləşdik. Xəbər göndərdiniz ki, elçi gedirik. Hə, ondan sonra getirdim. Mənə bu, o tərəfdən nə xəbər gəldi? Dedilər, yox, hələ hazır döyülük. Dedilər, yox, hələ bir qızı vermirik. Yoxsa dedilər ki, hə, gəlin, elə himəbən deymişlər. Nə? Ki, sən demə bunların gizlin arzusuymuş ki, eşən kimi kürəkənləri ola. Allah tənədim, o... Utanır mənim qardaşım. Allah səni xoşbəxt eləsin, Elşən. Çox abırlı bir bəy, sən abırlı qardaşımsan. Gəl bəri, qaçma bacından, gəl bəri. Abırlı qardaşımsan, Allah səni xoşbəxt eləsin. İnşallah ki, bax, bu qurduğun ailə ki var, başa can olsun, ey. İnşallah. Sağ ol, sağ ol, çox sağ ol. Röyaləyə nə dedin? Dedin ki, məsələn, evə gələndə bax, nəyi tapışırdın? Ki, məsələn, anama qarşı necə ol, bacıma qarşı necə ol? Bax, hər evin özünün qanunları olur da, hə? Nəsə bir tapışırıqlarını verdinmi? Yoxsa dedin ki, gələndən sonra hələ? Dərsini gələndən sonra verərəm. Gələndən sonra tapışırmını? Hə, gələndən sonra tapışıracaqsan. İnşallah. Xoşbəxt ol. Sənə çox danışdım mıyım? Danışırsan üzün allanır. Maşallah, bu da sənə verilən tərbiyədən də utanırsan. Maşallah olsun, maşallah olsun. Yenə deyirəm ki, abırlı qardaşımsan, xoşbəxt ol. Sağ ol, çox. Bu qurduğun ailədə bax, elə özün kimi problem abırlı olsun. Sağ ol. Canım sağ ol. Sağ ol. Sağ ol, sağ ol. Verilişin sponsorları, son təmizlik kağızları, Madeira. Je n'avais que toi, je me souviens, hier est toujours là,
Je me souviens, yama, yama, yama. Madame, mais toi, oui, yama.